Dostlar, mən bayaq dedim, növbəti polisin öldürülməsinin günahkarı Azər Həsrətdir. Eləcə də polisin qanunsuzluqlarına dəstək verən İləm Əliyev və Vilayət Eyvazovdur. Bu Azər Həsrətdən söhbət düşmüşəm. Keçən dəfə mən dedim, Azər Həsrətin keçmişdə fəaliyyəti ilə indikini müqayisə eləmək lazımdır. Biləcəksiniz ki, kim kimdir və kimlər neçə illərlə maskalanıb müxalifət adı altında fəaliyyət göstərə bilirlər. Baxın. Hüseynov məsələsi ilə bağlı da bunlar belə yanaşacaqlar. Bunlar o qədər vicdansızdırlar. Bunlar o qədər əclafdırlar. Üzr istəyirəm söhüşlərimə görə. Bunlar özləri cinayəti törədirlər. Leyla xanım deyir ki, İlham Əliyev münasibət bildirsin. İlham Əliyev çıxıb deyəcək ki, mən bunu istəyirəm. Kim cinayətkar tapılmalıdır cəzalanmalı, o deyəcək də, Heydər Əliyevdir, deyə deyə getdi də elə də. Elə deyirdi də. Yəni o bizim hansı yaramıza məlhəm olacaq deyir. Yəni bu adamın deməsinin heç əhəmiyyəti yoxdur. Çünki bu adamın başçılıq etdiyi hakimiyyət bunun sifarişini verir. İcraçı da bunların adamlarıdır. Bu əxlaqsızlıqları törədənlər bunların adamlarıdır. Bu... Azər Həsrət ova bu sözləri İlham Əliyev haqqında danışırdı. Kimə qaranlıq məsələdir ki? Sadəcə olaraq biz bunların kökünü kəsmək haqqında düşünürük. Diqqətən baxın, Azər Həsrət o vaxtı nə deyirdi? Biz bunların kökünü kəsmək xalqı terroru çağırırdı. O vaxtı bunun bu çıxış olanda mən bəzi dostlara demək kişilər, siz bu adamları belə reklam eləməyin, adamsız, insansız, bir ailin, ayaq olun. Bu adam hakimiyyətin itidir də, bu adamı sarıblar, işləyir adam. Baxın, İctimai yerdə böyük bir mətbuat konferansı. Adam terrora çağırır. Bugün deyib polisini öldürüblər. Azər Həsrət, sən dedin, o da öldürdülər də bəs. Sən o vaxt çağırmışdın ki, biz lan kökün kəsməliyik, kökün kəsirdə xalq. İndi və nədən narazısan ki? Baxın. Yəni Azərbaycanda bugünləri terrora köklənmiş bir tayfa, bir rejim hakimiyyət başındadır. Bir nəfər Elmarı öldürməklə bu vicdansızlar elə fikirləşirlər ki, biz jurnalistləri qorxudacaqlar. Mən onlara səslənmək istəyirəm. Siz bizi qorxuda bilmədiniz. Gözləmədiyim bir şəkildə əslinə qalanda bu hadisə baş verdi. Yəni, mənə əməkdar jurnalist fəxri adı verildi. Cənab Prezidentin diqqəti idi. Yəni, mən düşünürəm ki, hər halda ölkə başçısı və onun komandası bizim fəaliyyətlərimizi... Üzr istəyirəm, burada kimsə deyir ki, mənə qoşun danışın. Dostlar, bu benim gözüm üstü. Bir dəqiqə, mən link atıram söhbət pəncərəsində. Kimin sözü var? Seçki ilə bağlı, bu hadisələrlə bağlı qoşulub danışa bilərsiniz. Buyurun. Link attım söhbət pəncərəsinə. Facebook'da da, YouTube'da da hamı onu izləyir. Mən rejissorumuzdan xahiş edirəm. Bu linki kopyaləsinlər. Tez-tez atın. Kim istəyir qoşulsun. İndi o barədə bir təklifim olacaq mənim. Yetərincə yaxından izləyib, faydalı bir şeylər görüb ki, bu fəxri ada bizi layiq görüb. Ona görə də mən cənab prezidentə təşəkkür edirəm. Həqiqətən də Azərbaycan dövlətinin fəxri adını almaq mənim üçün böyük şərəfdir. Siz bilirsiniz ki, Azərbaycanlı olub Azərbaycana qarşı fəaliyyət göstərən jurnalistlər də var. Başqa-başqa dövlətlərin əlində alətə çevrilmiş jurnalistlər də var. Başqa-başqa dövlətlərin... Bir baxın da dostlar, bu həmin adam da o vaxt salmışdılar... Jurnalistlərin arasına, müxalif fikirli insanların arasına, mətbuat konfransları, Azər Həsrət buradan gəldi, buradan getdi, adı asaq, kəsək, öldürək. Adamlar işləyirlər, dövlət işləyirlər, əminlər. Ailin, dövlət işləyir. Dövlət işləyir. Buna soxulcan deyirlər, bu tip adamlara soxulcan deyirlər. Yəni nədir? Balığı tutmaq üçün soxulcan atmırlar, belə qarmağa getirirsən ha. Bunlar cəmiyyətin soğulcanlarıdır. Bunlar dövlətin əlində çox qiymətli şeylərdir. Öz rəqiblərini tapmaq üçün, misal, İləm Əliyev deyir ki, mənə müraciət edin, xəbər verin. Bugün nə qədər bir dənə xəbər verən adamın xəbərinə baxan olur, dostlar. Birinizin şikayəti təmin olunur, yox. Əksinə, xəbər verənlərin hamısını sonradan başqa üsullarla zərərsizləşdirilir cəmiyyətdə. Ailin, özünüzə gəlin. Siz İləm Əliyev inanırsınız. Ay, yazıq millət. Sən özünü nə qurban verirsən? Sən kimə kimlə şikayət edirsən? İnanırsınız İləm Əliyevə? Siqnal verin. Siqnal verən kimi basılıq içəriyə yox çıxadırlar. Bu, həmin o soxulcanlardan biri də atmışdılar xalqın arasına ki, get tap, qızışdır, sən soy bizi. Göz sənə kimlə qoşulacaq da. Bu, bir siyasətdir bu. Bunu öyrənmək lazımdır. Sadəcə olaraq buyruq qulu kimi çıxış edən və eyni zamanda başqa dövlətlərdən mükafat gözləyən jurnalistlər də var. Çox şükürlər olsun ki, biz o jurnalistlərdən olmadıq, biz öz dövlətimizin qulluğunda olduq. Yəni, bu baxımdan əlbəttə ki, çox xoş hisslər keçirirəm, çox sevinirəm və buna görə mən həqiqətən də cənab prezidentə təşəkkür edirəm. Biz, xüsusən
işləyən jurnalistlər, azad sözün müdafiəçiləri bir mənalı şəkildə, bir mənalı deyirəm, çünki elə həmkarlarımız var, iki başlı sözlər danışırlar. Baxın, ha dostlar, görün, kim görün, kim ittiham edir. Elələrə və iki başlı danışırlar. Cəmiyyət üçün belə münafiqlərdən qorxulu zümrə yoxdur. Ən qorxulu zümrə münafiqlərdir. Giri sənisinə, özünü sən adamın kimi görsədir, sən tərəfdarın kimi görsədir və sən arxadan vurur yeri gələndə nizəkində edir. Nə bilim, belə oldu, elə oldu. Gəlin mövqeyinizi mənəlləşdirin, ya o tərəfdəsiniz, ya bu tərəfdəsiniz. Mən deyirəm ki, biz siyasi mübarizə aparaq. Biz sadəcə olaraq azad sözün qələbəsi üçün mövqeyimizi mənəlləşdirək və dəqiq olaraq deyək ki, biz kimi? O tərəf bu tərəfdə qalmayın. Bir ayağı o tərəfdə, bir ayağı bu tərəfdə olanlar var. Ona görə biz mövqeyimizi mənəlləşdirməliyik və bir mənalı bu itlərə deməliyik ki, biz sizdən qorxmadıq, qorxmayacağıq. Yüzümüzü öldürsəniz belə qorxmayacağıq. Və lazım gəlsə biz də öldürməyə gedəcəyik. Eşitdiniz dostlar. Lazım gəlsə biz də öldürməyə gedəcəyik. Azər əsrət, bu sənsən yoxsa yox? Bu sən qızışdırdın da o vaxtda. Dostlar, baxın, metod budur ha. Bu soxulcan nasıl hallar cəmaatın arasında qızışdırırlar, öldürmə gedəcək, öldürmə gedəcək. Adamları cavanlara fitirliyib, öldürürlər polisi. Sonra başlayırlar, bu terrorçudur bunlar. Azərbaycan xalqını ləkələmək üçün. Budur, Azər Həsədin bu sözlərinə görə vaxtı. Biz də öldürməyə gedəcəyik. Bu terrora çağırışdır, əzəm vətənlər. Adamı tutdular mı? Yox, adama medal verdilər. Bu həmin adamdır, Azər Həsrət. Ta o günə kimi ki, sizin kimi itlər. Və Azərbaycan polisinə müraciət eləmək istəyirəm. Daxili İşlər Nazirliyi. Mənim o videomun altında şərh yazan şərəfsizlərin böyük əksəriyyəti gizli ad altındadır və xaricdədir. Bunu bir yana qoyduq. Amma aralarında real adları olan Azərbaycan Respublikasında yaşayan şərəfsizlər də var. Bir-bir o şərəfsizləri tapın. Tapın və cəzalandırın. Qoy görk olsun. İşte dostlar, bu həmin adamdır.